Artık bir aydan artık müddətdir ki Azərbaycan öz ərazilərini işğalçı rejimdən təmizləyir. Eyni zamanda da bir sıra səhvliklər və hüquq mühafizə orqanları Bakıda terror hadisəsi ilə bağlı xəbərdarlıq ediblər. Bəli. Keçmiş təhlükəsizlik xidmətinin əməkdaşı kimi Bakıda bu gün terror hadisəsinin olması, ümumiyyətlə Azərbaycanda terror hadisəsinin olması nə dərəcədə realdır və Azərbaycan tərəfi bunun qarşısını ala bilirmi? Əlbəttə ki, terror təhlükəsi hər zaman var. Çünki bizim Ermənistan kimi və digər qonşu bəzi düşmən ölkələr kimi bizim qonşularımız var və bu ölkələrin hər zaman Azərbaycandan terror törətmək planları və niyyətləri var, istisna olunmur və Azərbaycanın müstəqillik dövründəki tariximiz də göstərir ki, onlar dəfələrlə bizim ərazimizdə terror aktlarına yol veriblər və indi də bu istisna olunmur. Ələ xüsus elə bir dövrdə ki, biz müharibə aparırıq, Azərbaycandan Ermənistan arasında müharibə gedir. Belə bir şəraitdə təbii ki, ermənilər və digər ermənilərə havadarlıq edən ölkələr, təkcə Ermənistan yox, eyni zamanda başqa ölkələrdə Azərbaycan ərazisində terror aktı eləyə bilərlər. Və mən bunu həmişə demişəm ki, terror təşkilatları bu öz başına, öz özünə yaranmır. Hər bir terror təşkilatın arxasında mütləq böyük dövlətlər dayanır. Mütləq, yəni bu istisnası olaraq belədir. Çünki əvvəllər dövlətlər bir-birərinin ərazilərinə qoşun yeridirdilər, başqa bir yollarla bir-birərini çalışırdılar ki, zəiflətsinlər. İndi dövlətlər o qoşun göndərmirlər, onun əvəzində bir-birərini şantaj edirlər açıqın deyək də. Terror aktlarından, müxtəlif muzlu ordular yaratmaqla, muzlu qoşunlar yaratmaqla və digər iqtisadi sabotaj və s. Yəni terror da dövlətlərin bir-birinə təzyiq vasitələrindən biridir. Bəs Azərbaycan tərəfi bu terrordan qoruna bilirmi? Azərbaycanın tarixi keçən illər, ötən illər, 10 illiklər göstərir ki, təəssüf ki, qarşısı alınan terrordan çox qarşısı alınmayan terror aktları olub Azərbaycan ərazisində. Bizim çoxsaylı insan tələfatınla nəticələnən, dağıntılarla nəticələnən terror aktları olubdu. Yəni, istər Bakı metrosunda, istər digər Neft Akademiyasında və digər ərazilərdə Azərbaycan daima, Azərbaycan xalqı terrorla üzləşibdir. Bunu Ermənistan, İran və digər ölkələr eləyiblər Azərbaycan ərazisində. Hər halda rəsmi məlumatlarda daha çox Ermənistan və İranın xüsusi xidmət orqanlarının bu terror aktlarını həyata keçirdiyi barədə məlumatlar var. Amma Azərbaycan ümumiyyətlə, əlbəttə ki, terrorla bu düşmən dövlətlər tərəfindən terror aktları ola bilər. Dediyim kimi, onların müttəfiqi olan böyük dövlətlər tərəfindən ola bilər. Eləcə də radikal qruplaşmalar və s. Yəni, onlar da bu işdə vasitə kimi istifadə oluna bilərlər. Bir sıra ölkələrdə terror aktları oldu. Pakistanda, Türkiyədə və Viyanada, Avstriyada daha doğrusu terror aktları oldu. Bu terror aktlarının arxasında Ermənistan görə bilərmi? Hansı ki, o dövlətlərin böyük əksəriyyəti Azərbaycana qarşı dəstək ifadə edirdi Dağlı Qarabağ müharibəsində. Ermənistan əlbəttə ki, bir çox şər işlərdə, əməllərdə həmişə erməni barmağı olur. Bu faktdır. Amma ermənilər o qədər də biz biraz erməni mifini çox şişirtmişik, çox gücləndiririk. Hər yerdə bir erməni izi axtarılır və s. Necə ki, ermənilərdə də o var, onlar türk izi axtarırlar hər bir şeylərdə. Mən istəməzdim ki, biz erməniləri həddindən artıq güclü, o qüdrətli, hər yerə əli girən, nə bilim, hər yerdə yəni bunlar istədikləri kimi hərəkət eləyə bilərlər və s. Yəni, bu dərəcədə də görmürəm. Düzdür, ermənilərin böyük terror təcrübəsi var. Ermənistanın Asala, Hınçak və digər terror təşkilatları uzun illər boyu Amerikada, Avropada və digər ölkələrdə, yaxın şərqdə təlimlər keçiblər və Türkiyəyə qarşı, türk diplomatlarına qarşı amansız terror aktları törədiblər. Ermənilərin bu sahədə böyük təcrübələri var. Amma ermənilər özləri də bunu tək başına eləmirlər. Onlar hansısa bir böyük ölkələrin, himayəsində sığındıqları böyük dövlətlərin, xüsusi xidmət orqanlarının göstərişi ilə bunu eləyə bilərlər. Ələ xüsus bunu Avropada eləyirlərsə, deməli onları hansısa bir qərb ölkəsi dəstəkləyir ki, başqa bir ölkəyə qarşı bu addımı eləyirlər. Yəni Türkiyənin özünə qarşı, məsəl üçün, PKK-nın tərkibində ermənilər var. Bunu Çavuşoğlu Ermənistanın deməli nümayəndə heyətinə qarşı bir çıxışı var idi. Onda dedi ki, yaxaladığımız və öldürdüyümüz PKK terrorçularının içərisində çoxlu ermənilər var. Yəni adlarını dəyişmiş ermənilər var. Hansı ki, kürd adları qəbul ediblər, amma əslən ermənidirlər. Və Asalanın özünün də məsəl üçün MDB ölkələrində fəaliyyəti hələ də qalır.
Yəni ona görə də ermənilərin bəli, hər yerdə əli var, erməni izi var. Amma onlar bu Avropada bunu eləyirlərsə, bunu mütləq hansısa bir vaxt da Türkiyədə eləyirlərsə, bu hansısa bir ölkələrin dəstəyi ilə bunu eləyə bilirlər. Amma erməni amili istisna olunmur. Əlbəttə ki, bunu eləyə bilərlər. Çünki onların diasporalarının güclü maliyyələri var, əlaqələri var, terror təcrübələri var. Niyə də yox? Hər bir halda biz ehtiyatlı olmalıyıq. Yəni sayıqlıq artırılmalıdır. Vətəndaşlara da çox burada iş düşür. Hər kəs sayıq olmalıdır. Azərbaycan vətəndaşı, növbəti sual budur ki, Azərbaycan vətəndaşı bu terrordan qorunmaq üçün fərd olaraq nə etsin? Azərbaycan vətəndaşı diqqətli olmalıdır, ayıq sayıq olmalıdır. Şübhəli şəxsləri görəndə və yaxud da şübhəli bir sahibsiz əşyalar görəndə mütləq hüquq mühafizə orqanlarından əlaqə saxlamalıdır. Bu barədə yəni dərhal məlumat verməlidir. Ona görə də yəni belə də ayıq sayıq olmaq, diqqətli olmaq və bir də ki çox əhalinin çox olduğu yerlərdə çox olmamaq, yəni çox toparlanmamaq, mümkün qədər çox bir yerdə toparlanmamaq ki, yəni bu terror aktı üçün əlverişli şərait yaradır. Və təkcə Azərbaycana yox, Azərbaycanın həm də Azərbaycandakı məsəl üçün ABŞ, İsrail və digər ölkələrin elə Türkiyənin özünün də indi səfirliklərinə qarşı da hansısa bir terror aktları ola bilər. Yəni bu məsələlər də ola bilər. Ona görə vətəndaşlar ayıq olmalıdır və diqqətli olmalıdırlar. Və bir də ki çox toparlanmamaq, komendant saatı rejiminə əməl eləmək və bunların hamısı şərtlərdən biridir. Nəzət xanım, biz eyni zamanda bu müharibə ərəfəsində, iki müharibə ərəfəsində Ermənistan Azərbaycana qarşı, Azərbaycan mülki əhalisinə qarşı bir terrorunu da görürük. Bəli, Azərbaycan hökuməti buna necə cavab verməlidir? Yəni Ermənistanın bu terror aktlarını törətməkdə, dinc əhalini atəşə tutmaqda qadağan olmuş silahlardan bir neçə məqsəd ola bilər. Bizə psixoloji cəhətdən təsir eləmək, ruh düşkünlüyü yaratmaq, demək, hərbi sahədə uduzduqlarının, yəni məğlubiyyətlərin əvəzini mülki əhalidən çıxmaq, yəni bizim hərbiçilərlə qarşılaşanda onlar məğlub olurlar, onun əvəzini mülki əhalidən çıxırlar, hayfını, qisasını. Və ən əsas da mən belə düşünürəm ki, Ermənistan Azərbaycan ərazisinin mülki obyektlərini atəşə tutmaqla Azərbaycanı da sövq eləmək istəyir ki, Azərbaycan təhrik eləmək istəyir. Biz də Ermənistan ərazisini atəşə tutaq, fərqi yoxdur mülki və yaxud da hərbi obyektləri və Ermənistan dərhal hay-küy salsın və kollektiv təhlükəsizlik müqaviləsi təşkilatını köməyə çağırsın. Çünki Putin bu yaxınlarda dedi ki, əgər hərbi əməliyyatlar, hücum Ermənistan ərazisində baş verərsə, biz Ermənistanı müdafiə eləyə bilərik. Yəqin ki, Ermənistan bax bununla Azərbaycanı təxribata çəkib, öz ərazilərinin hücuma məruz qalmasını təşkil eləmək, sonra isə Rusiyanı bu işə qatmaq istəyir. Ona görə də bu cür qeyri-qanuni addımlar atır və hərbi cinayətlər törədir.